Olimpiya mədəniyyəti və təhsil proqramı çərçivəsində daha bir maraqlı tədbir Mikayıl Müşfiq adına 18 nömrəli tam orta məktəbdə təşkil olunub. 6 aprel Beynəlxalq Sülh naminə idman gününə həsr olunmuş tədbirdə OSEP-də İrlandiyanı təmsil edən 18 nömrəli tam orta məktəbin, Niderlandı təmsil edən 7 nömrəli tam orta məktəbin və Amerika Birləşmiş Ştatlarını təmsil edən 23 nömrəli tam orta məktəbin şagirdləri iştirak ediblər. Onlar atletikanın estafet növündə bacarıqlarını göstəriblər. Tədbirə qonaq qismində Milli Olimpiya Komitəsinin Beynəlxalq Proqramlar Departamentinin müdürü Mehman Kərimov, həmin departamentin əməkdaşları Ruslan Məmmədov, Ceyhun Rəhmanov və Nərmin Kərimova, Elm və Təhsil Nazirliyinin Uşaq və Gənclərin İnkişafı Siyasəti Şöbəsinin müdürü Elnur Əliyev, Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdür müavini Xəyali Əhmədzadə, Olimpiya mükafatçısı 2 qat Avropa çempionu Rüstəm Orucov və sözü gedən məktəblərin direktorları qatılıblar. Estafet yarışlarını OSEP layihəsinin ekspert qrupunun rəhbəri Namiq Cəfarov idarə edib. Aprel sülh naminə beynəlxalq idman günüdür. Bugün bütün dünyada qeyd olunur. Bizdə də bugün təbii ki qeyd olunur və çox təqdirə layiq bir haldır ki, OSEP layihəsi çərçivəsində biz İrlandiyanı təmsil edirik və OSEP layihəsi çərçivəsində bugün estafet yarışı keçirilir və bu yarış məhz bizim məktəbdə keçirilir. Bugünkü tədbir çox gözəl keçdi, çox maraqlı. Uşaqlar belə deyim, həm əyləncəvi, həm də idmanla bağlı bir tədbir idi. Mən inanıram ki, belə bir tədbirdə çox olacaq. Bunlar önəmlidir uşaqlar üçün, inkişaf üçün, gələcək idman inkişafı üçün belə tədbirlər çox olmalıdır. Bu günləri 18 nömrəli məktəbdə 6 aprel Beynəlxalq İnkişaf Naminə İdman və Sülh gününə həsr olunmuş estafet yarışında iştirak edirik. Estafet OSEP məktəbləri arasında baş tutdu. 3 OSEP məktəbi estafetdə iştirak etdi. Bunlar 18 nömrəli, 7 nömrəli və 23 nömrəli məktəblərdir. Estafet yarışı çox maraqlı keçdi. Uşaqlar arasında eyni zamanda məktəblər təmsil etdikləri ölkələrə aid rəqslər də nümayiş etdirdilər. Qalib bütün uşaqları təbrik edirik, hər birinə uğurlar arzu edirik. Maraqlı mübarizə ilə yadda qalan yarışın nəticələrinə əsasən, qalib adını Mikayıl Müşfiq adına 18 nömrəli tam orta məktəbin komandası qazanıb. Tahir Həsənov adına 23 nömrəli tam orta məktəb 2-ci, Məhməd Rahim adına 7 nömrəli tam orta məktəb isə 3-cü yer tutub. Tədbir dostluq sülh naminə keçirildi və uğurlu keçdi və biz bundan sonraki həyatlarında da həmin uşaqlara, tədbirdə iştirak edən uşaqlara uğurlar arzulayırıq.